Kərim Şükürov 1956-cı il may ayının 10-unda Bərdə rayonundan anadan olur. 1962-ci ildə Bərdə şəhər 1 nömrəli orta məktəbin 1-ci sinifinə gedib. 1972-ci ildə orta məktəbi bitirərək Azərbaycan Dövlət Universitetinin tarix fakültəsinə daxil olur. 1977-ci ildə universiteti fərqlənmə diplomu ilə başa vurur. 1977-1980-ci illərdə Bərdə şəhər 1 nömrəli orta məktəbdə müəllim, direktor müavini, Bərdə rayon komsomol komitəsinin ikinci katibi işləyib. Bərdə şəhər sovetinin deputatı seçilib. 1980-ci ilin sentyabrında Bakı Dövlət Universitetinin aspiranturasına daxil olub. Eyni zamanda universitetdə pedaqoji fəaliyyətə başlayıb. 1983-cü ildə aspiranturanı bitirdikdən sonra universitetdə müəllim təyin olunub. Əvvəlcə 1983-1989-cu illərdə SSR-in tarixi, sonra 1989-cu ildən Azərbaycan Tarixi Konfederasiyasının pedaqoji fəaliyyətini davam etdirib. Azərbaycanın Tarixi Demografiyası Elmi Tədqiqat Laboratoriyasının təşkilatçılarından olub, ona rəhbərlik edib. 1984-cü ildə namizədlik, 2007-ci ildə doktorluq dissertasiyaları müdafiə edib. 11 kitab və monografiyanın 100-dən çox məqalənin müəllifidir.